Salam əziz izləyicilər. Biz bugün sizinlə toyuq lüləsi hazırlayacağıq. Gördüğünüz kimi toyuğun döş hissəsini doğrayırıq. Bu toyuq lüləsi toyuğun sadə hazırlanan bir versiyasıdır. İnşallah qismət olsa toyuq lüləsinin başqa cür hazırlanma versiyalarını da çəkib sizinlə paylaşacağıq. Biz 2 kilo yarım toyuğun döş əti hissəsinə yarım kilo quyruq, 200 qram soğan əlavə edirik. Siz istəsəz zövqə görə azaldıb çoxalda da bilərsiniz. Biz iş hissəsində rahat, asan hazır olsun deyə soğanı doğrayırıq. Çəkən maşından çəkirik. Siz istəsəz soğanı xırda doğrayıb da əlavə edə bilərsiniz. Sadə bir üsulla paprika, üstüyot, pul biber və sarı kök əlavə edirik. İnşallah qismət olsa siz də rəylərə əgər istəyirsinizsə yazarsınız. Toyuq lüləsinin başqa cür hazırlanma versiyalarını da inşallah çəkib sizinlə paylaşarıq. Maraqlı olsa rəylər bölümündə yazmağı unutmayın. Bəli, gördüyünüz kimi artıq biz çəkən maşından çəkib gətirmişik və onu yaxşıca yoğururuq. Yaxşıca yoğurmaq şərtdir. Sonra onu xırda kündələr halında bir qabda yığırıq. Əlimiz yağlı olur və biz isti sudan istifadə edirik. Və hazırladığımız kündələri şişə taxırıq. Şişləmə prosesi də çox mühüm bir prosesdir. Əgər siz ilk dəfə şişləyirsinizsə, yaxşı olar ki, onu şişdə əlinizlə çox oynatmayasınız. Saldığınız bir üzürə barmaqlarınızı hərəkət elətdirəsiniz. Hər kündənin üstündən 2 dəfə sıxmaq, 3-cü dəfəsində möhkəm sıxmaq şərtdir. 3-cü dəfə nəyə görə sıxırıq? Ona görə ki, həmin hissə bir-birinə yapışmasın. Həmin yerdən pişəndən sonra rahat qopsun, bir-birindən aralansın deyə sıxırıq. Belə artıq biz yekunlaşdırırıq. Siz də hazırlaya bilərsiniz. Bizi izlədinizsə bəyənməyi unutmayın. Bizə dəstək olmaq istəyirsinizsə abunə olmağı unutmayın. Toyuq lüləsini isti köz üzərində bişiririk. Nəzərinizə çatdırım ki, toyuq lüləsi biraz incə bir lülədir. Ona görə gərək gözdən qoymayasan. Onu tez-tez çevirəsən. Yanmağa meyillidir. Bəli, gördüyünüz kimi gözəlliyi həqiqətən göz qamaşdırır. Əgər siz də hazırlayacaqsınızsa, sizədən nuş olsun. Hələ də bizi izləyirsinizsə, biz sizə təşəkkür edirik. Fikirlərinizi rəylərdə yazmağı unutmayın. Gözləyirəm. Nuş olsun.